Assalamu alaykum və rahmetullah. Qardaş, həmsinin kiminsə deməsi ki, Əli ibn Həsən Əl-Hələbi əqidə ilə mənhəci ayırırdı və həmsinin o deyirdi ki, və ya deyir ki, bir kəs əqidədə sələfi və mənhəcdə ixvandırsa və ya təbliğ cəmaatındandırsa və ya hansısa bir bidət firqəyə mənsub bir mənhəc üzərindədirsə, onun əqidəsinə baxılır. Əqidəsi sələfidirsə, deməli, sələfi olaraq da qəbul edilir və güyə ki, Şeyx Əli Əl-Hələbi əqidə ilə mənhəci bu mənada, bu formada bir-birindən ayırıb, qardaş, bütün bunların hamısı iftira və yalandır. Yəni, Allahdan qorxsunlar, insanlar barəsində danışanda Allahdan qorxsunlar və adil olsunlar və Allah Azza və Cəllənin bu ayəsini unutmasınlar ki, Yüce Allah öz kərim kitabında buyurur ki, bir qövmə qarşı olan kininiz sizi ədalətsizliyə sövq etməsin, adil olun, çünki bu təqvaya daha yaxındır. Və o qardaşları mənim nəsiyyətim adil olmalardır. Və görünür ki, bunlar yəni, nə danışdıqlarını da bilmirlər. Və çox qəribəsi burasındadır ki, hətta bəzi hallarda bunu dolayısı yoluna etiraf da edirlər və deyirlər ki, yaxşı, Əli ibn Həsən Əl-Hələbi bu məsələlərə cavab veribsə, harda cavab verib, harda deyib, harda aydınlıq gətirib. Subhanallah, qardaşım, əgər sənin xəbərin yoxdursa, sənin bu şeylər barəsində məlumatın yoxdursa, niyə danışırsan? Niyə cahilcəsinə? Elmin olmadığı bir məsələdə insanları ittiham edirsən, yalan və iftira üzərində danışırsan, onda bizimlə bidət əhlinin fərqi nə oldu? Sünnət əhli ilə bidət əhli arasında olan fərqlərdən birisi, biz elmi söz və əməldən önə keçirmişik. Yəni, əl-ilmu qabləl-qol vəl-əməl. Elm söz və əməldən öncədir. Yəni, birinci dəlili götürürük və sonra onun üzərində nə isə deyirik və əməl edirik. Yəni, öz sözümüzü və əməlimizi dəlilə tabi edirik. Və lakin bidət əhli əksinə, dəlili öz sözlərinə və əməllərinə tabi edirlər. Nəsə deyirlər və nəsə edirlər, sonra dəlil axtarırlar. Bu, bidət əhlinin vəsfidir. Bu, sələfin. Sünnət əhlinin vəsfi deyil. Əgər bir məsələ barəsində məlumatın yoxdur, sən niyə danışırsan? Və yenə də təkrar edirəm ki, bu yalandır, bu böhtandır, həm də ağ yalandır. Heç kəs bu dediyini Əli ibn Həsən Əl-Hələbinin nə səsli yazılarından, dərslərindən, nə də ki, kitab və məqalələrindən gətirə bilməz. Əksinə, Şeyx Hələbi bütün bu iftiralara öz səsli dərslərində və kitablarında cavab verir. Bir dəfə, beş dəfə, on dəfə yox, dəfələrlə. Lakin bu məsələyə qaldıqda, yəni əqidə ilə mənhəc arasında fərq, ümumiyyətlə bu məsələdə əhl-i sünnət alimləri üç rəydədilər. Yəni, daha doğrusu iki rəydədilər və birinci rəy özü iki hissəyə bölünür. Yəni, ümumən götürsək, təfsilatlı şəkildə üç rəy qabağımıza çıxır. Bəzi alimlər deyirlər ki, əqidə və mənhəc arasında heç bir fərq yoxdur. Hətta belə bir sualı Ləcnətüddə iməyə verəndə, o zaman Ləcnətüddə imənin, yəni o üzvləri Şeyx İbn Bəz idi, Əbdüləzəli Şeyx idi, Bakır ibn Abu Zeyd idi və cavab belə olur ki, əqidə və mənhəc bir-birindən ayrılmır, hər ikisi də eyni şeydir. Və Şeyx İbn Bas da bu rəydədir. Lakin bəzi alimlər əqidə ilə mənhəci bir-birindən ayrılırlar. Bir-birindən ayrılırlar. Lakin o alimlər içərisində bəzilər deyirlər ki, əqidə mənhəcdən daha əşməldir, daha genişdir və bəzilər deyirlər əksinə, mənhəc əqidədən daha əşməldir. Daha genişdir və daha əhatəlidir. Və həmsinin bunu deyənlərdən birisi də Şeyx Rabidir.
Şeyx Rabi Hafizahullah bu mənada əqidə ilə mənhəcə ayırır. Və bu barədə Şeyx Rabi Hafizahullaha sual veriləndə deyir ki, bəli, mən bilirəm ki, Şeyx İbn Baz əqidə ilə mənhəcə ayırmır. Və lakin Şeyx Albani ayırır. Və sonra Şeyx Rabi deyir ki, və ənə ufarriq. Və mən də ayırıram. Həmçinin bu barədə Şeyx Sali Əl-Fovzana sual verəndə, yəni əqidə və mənhəc eyni şeydir, yoxsa bir-birindən fərqlidir və Şeyx deyir ki, bir-birindən fərqlidir o mənada ki, mənhəc əqidədən daha əşməldir. Şeyx Əli İbn Həsən Əl-Hələbin dediyi budur. Birincisi, Şeyx Hələbinin öz rəyinə qaldıqda, Şeyx ümumiyyətlə deyir ki, əqidə və mənhəc bir-birindən ayrılmır. Və lakin buna rəğmən deyir ki, bəli, bəzi sələfi alimlər əqidə və mənhəci bir-birindən ayrıblar. Şeyx Albani kimi, Şeyx Rabi kimi, Şeyx Fovzan kimi və bəzilərə ayırmayıblar. Abdülləz Zəli Şeyx kimi, Bakır İbn Abu Zeyd kimi, İbn Baz kimi. Və lakin bu ləfsi ixtilafdır. Bu həqiqi ixtilaf deyil. Çünki əqidə və mənhəci bir-birindən ayıran alimlər, Şeyx Albani, Şeyx Rabi kimi, Şeyx Salih Əl-Fovzan kimi, onlar bunu deməyiblər ki, yəni bir adam əqidəsində sələfidir və mənhəcində ixvan ola bilər. Bu, onun sələfiyyətinə zərər gətirmir. Onlar bunu bu mənada deməyiblər. Onlar bu mənada deyiblər ki, mənhəc daha geniş məfhumdur. Həm əqidəni, həm fikhi, həm mustalahı, həm usulu, hər şeyi içinə alır. Yəni, məsələn, biz deyirik ki, sələfin əqidədə mənhəci, sələfin tarixi oxumada mənhəci, hansı ki bu mənhəc bizi ilə rafizlərə ayırır. Sələfin əxlaqda mənhəci, hansı ki bu bizimlə sufilərə ayırır. Sələfin usul elmindəki mənhəci, sələfin fiqihdəki mənhəci və s. və ilaxır. Bu baxımından mənhəc əqidədən ayrı bir şeydir və mənhəc daha əşməldir, daha əhatəlidir. Və lakin demək ki, əqidə mənhəcdən ayrıdır o mənada ki, kimsə əqidədə sələfidir və mənhəci ixvani mənhəcdir, xarici mənhəcdir və s. və ilaxır və Hələbi bunu deyib, bu ağ yalandır, əksinə Şeyx Hələbi deyir ki, əqidə və mənhəci bu cür ayırmaq bid'i olan, bid'ət olan bir təfriqdir. Və sünnət əhlindən heç kəs bunu deməyib. Və bu böhtanların hamısını həm kitablarında, həm səsli dəslərində rədd verib və yenə də deyirəm, iddia edən dəlilini gətirsin, boş-boş danışmasın və öz dininə görə, müsəlmanların ırzına görə Rəbbindən qoxsun. İxlasla.com saytı tərəfindən təqdim olundu.